Çələbilər kəndi Bərdənin ən ucqar yaşayış məntəqələrindən biridir. 180-ə yaxın ailənin yaşadığı kənd problemlər məngənəsində boğulur. Əsas qazançları heyvandarlıqdan olan kəndin örüş sahələri ayrı-ayrı şəxslər tərəfindən zəbt edilib. Bu səbəbdən də sakinlər mal qarasını otara bilmir. Ancaq heç saat qapıdaca qalır, gedir pay torpağına kimsə otarır, kimsə imkanı yoxdur, gətirir. Qapısında verir, biçilir, gətirib qapısında verir. Heyvan saxlamaq çətindir də belə. Çox çətindir, hədsiz dərəcədə. Bura gələn kimi rayondan gətirirlər sənət qarşıya. Bizim sənətimiz var. Sənət də yoxlanılsın da görək pul hansı sənətdir. Sakinlər iddia edir ki, kəndin örüş torpaqlarını qanunsuz zəbt edənlər taxıl, yonca və arpa əkiblər. Cənab başçı da deyir ki, bunların sənətləri var əllərində. Bu sənətlərdən əlavə hərəsinin o pay torpağı örüş yerlərini götürən adamların hər iki hektara müqavilə bağlayıb, 15 hektar, 20 hektar yer zəbt olunub. Mən şəxsən vaxtilə malım olub. İmkansız olsa yer olmayıb atarmağa, malı satmışam. Sakinlər əkin sahələrini suvarmaqda da çətinlik çəkirlər. Bol su olmadığından sahələr susluqdan yanır. Bu səbəbdən də kəndinin zəhməti heç olur. Yonca dəymişəm, taxıl dəkirəm, qarpızdan. Mənim qısa qarpızım sudan batıb gedir. 180-200-ə yaxın hektar yerdir. Su yoxdur. Xeyr, su yoxdur. Çələbilər kəndini içməli su ilə təmin edən cəmi bir arteziyan quyusu var. Sakinlər iddia edir ki, bu quyunun suyu da içməyə yararsızdır. Ancaq məcburiyyət qarşısında qalaraq arteziyan suyundan istifadə edirlər. Kənd camaatını narahat edən əsas məsələ isə kəndin bələdiyyə sədrinin olmamasıdır. Seçkilər zamanı kənddə bələdiyyə seçilsə də bugünə qədər onlar bələdiyyə sədrini görmədiklərini deyir. Bu sonuncu seçkidə kim seçildi? Sonuncu seçkidə kim seçildi, vay uşaqlar. Bilə bilmədik. Dəfələrlə müraciət eləmişik, cavab verən yoxdur. Bəs siz sənə sünət alanda bələdiyyə kimə müraciət edirsiniz? Çox maraqlı. Sovet sədrinə müraciət edirik. Elə o da deyir ki, yoxdur bələdiyyə. Bugün filan kəsdirdi peçat. Kənd sakinləri qarşılaşdıqları bu problemlərlə bağlı dəfələrlə aidiyyatı dövlət orqanlarına və rayon icra hakimiyyətinə müraciət etdiklərini deyir. Edilən rəsmi və şifahi müraciətlərə baxmayaraq, problemlərin həlli yolları tapılmır. Məsələ ilə bağlı Çələbilər kənd icra nümayəndəliyindən bildirilib ki, kəndin örüş problemi ilə bağlı rayon icra hakimiyyəti tərəfindən xüsusi komissiya yaradılıb. Örüş sahələri kənd sakinləri və ayrı-ayrı şəxslər tərəfindən zəbt edilib. Həmin torpaq sahələrinin yerinin dəqiqləşdirilməsi üçün rayon icra hakimiyyəti İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri üzrə dövlət xidmətinə müraciət edib. Bərdə rayon su kanal idarəsindən isə bildirilib ki, sözgedən kənd Azərsu Açıq Səhmdar Cəmiyyətinin xidməti ərazisi deyil. Bu səbəbdən də onlar kəndin içməli suyuna cavabdehlik daşımır. Kəndin bələdiyyə sədrinin olunması ilə bağlı rayon icra hakimiyyətindən isə bildirildi ki, kəndin bələdiyyə sədri seçildikdən bir müddət sonra öz ərizəsi ilə işdən ayrılıb. Yerdə qalan bələdiyyə üzvlərindən heç kim sədr seçilmək istəmir. Bu səbəbdən də kəndin bələdiyyə sədri yoxdur.